Mərkəzi Bankın cariyə üçün müəyyən etdiyi hədəf dəhlizindən bildiyiniz kimi bu 6-8%-dir, aşağıda formalaşmışdır. İnflyasiyanın həm xarici, həm də daxili risk amillərinin yumşalması fonunda Mərkəzi Bank cari ilə inflyasiya proqnozunu 3-4% ətrafında formalaşmasını proqnozlaşdırır. Uçot dərəcəsinin gələcəkdə dəyişdirilməsi proqnozlaşdırılan inflyasiyanın elan olunmuş hədəf intervalına dəhlizinə uyğunluğundan asılı olacaqdır. Bu qərarı əsaslandırmaqdan öncə ilk növbədə qeyd etmək istəyirəm ki, ölkədə dövlət başçısı möhtərəm İlham Əliyev cənablarının bilavasitə rəhbərliyi altında möhkəm və dayanıqlı makroiqtisadi sabitliyin və dinamik inkişafın güclü əsasları yaradılmışdır. Son 3 ayda orta illik inflyasiyada azalma meyli davam edir. 2018-ci 9 ayında qeyd etdiyim kimi orta illik inflyasiya 2,6% təşkil etmiş, 3-cü rüb ərzində ritmik templə inflyasiya azalmaqda davam etmişdir. İnflyasiyanın xarici və daxili amillərində əhəmiyyətli bir dəyişiklik ötən dövrdə baş verməmişdir. Nəqliyyat tariflərinin yüksəlməsi hesabına xidmətlərin avqust ayında bilirsiniz baş verdi. Bağlaşmasının bir sıra ərzaq və qeyri-ərzaq məhsulların qiymətlərinin aşağı düşməsi və bütövlükdə monetar amillərin təsiri ilə neytrallaşdırılması inflyasiyanın azalma meylini müəyyən etmişdir. Biznes sektorun inflyasiya gözləntiləri ticarət və xidmət sektorunda qiymət artımı gözləntilərinin azalması hesabına aşağı düşür. İstehlak qiymətlərinin cari dinamikası ev təsərrüfatlarının da inflyasiya gözləntilərinin stabilləşməsini şərtləndirir. Son makroiqtisadi proqnozlar qeyd etdiyim kimi 2018-ci sonuna inflyasiyanın 3-4 səviyyəsində olacağını göstərir. Qısa müddətli dövrdə inflyasiya riskləri balansında azaldıcı və stabilləşdirici amillər üstünlük təşkil edir. Bu amillərə əlverişli neft qiyməti, tədiyyə balansının profisiti və kifayətli normalarının müəyyən valyuta ehtiyatları aiddir. Qeyd olunanlar valyuta bazarındakı mövcud tarazlığı dəstəkləyir. Lakin daxili inflyasiyanın ticarət tərəfdaşı ölkələrində yüksək məzənnə və qiymət volatilliyinə, habelə dünya ərzaq qiymətlərinin dəyişkənliyinə həssaslığı qalmaqda davam edir. Orta müddətli dövrə makroiqtisadi sabitlik və dayanıqlıq çevik pul məzənnə siyasətinin və yeni büdcə qaydalarını konservativ tədbiqi ilə formalaşan optimal makroiqtisadi çərçivədən və maliyyə sektorunda olan problemlərin bu çərçivə daxilində tənzimlənməsindən asılı olacaqdır. Xarici şərait. Beynəlxalq konyunktura son 3 ayda da Azərbaycan üçün əlverişli olmaqda qalmışdır. Neftin bir barelinə görə dünya qiyməti son dövrdə 37%-dən çox yüksəlmişdir. Ümumilikdə 9 ayda neftin orta qiyməti $73 olmuşdur. Bu şəraitdə tədiyyə balansının profisiti artmaqda davam edir. 2018-ci ilin 9 ayında xarici ticarət balansında ümumi daxili məhsulun təxminən 19% səviyyəsində profisit formalaşmışdır. Qeyri-neft ixracı ötən ilin eyni dövrünə nisbətən 13% artmışdır. Xarici maliyyələşdirmə şərtlərinin dəyişməsi ilə kapital çıxışı və geosiyasi gərginlər fonunda ticarət tərəfdaşı olan bəzi ölkələrdə milli valyutaların kəskin ucuzlaşması Azərbaycanın xarici ticarət balansına əhəmiyyətli təsir göstərməmişdir. Bu ölkələrdə mərkəzi banklar tərəfindən qəbul edilmiş pul siyasəti qərarları, o cümlədən faiz dərəcələrinin yüksəldilməsi maliyyə bazarlarını sabitləşdirmişdir. Xarici sektor göstəricilərinin yaxşılaşması şəraitində daxili valyuta bazarında tarazlı köküm sürmüş, ölkənin strateji valyutları artmaqda davam edərək 45 milyard Amerika Birləşmiş Ştatları dollarını ötüb keçmişdir. Proqnozlara görə xarici mühitdə pozitiv meyillər 2018-ci ilin sonuna qədər davam edəcəyi gözlənilir. İqtisadi aktivlik. İqtisadi artım arzı olaraq 4-cü rübdür ki, pozitiv zonadır, lakin potensialdan aşağıdır. 2018-ci ilin yanvar-sentyabr aylarında iqtisadi artım 0,8% olmuş, o cümlədən qeyri-neft sektorunda 1,4%-lik artım baş vermişdir. İqtisadi artım qeyri-neft sənayesində 10,7%, kənd sərfatında 4,3% təşkil etmişdir. Mərkəzi Bankın apardığı sorğular əsasında hesablanan biznes inam indeksi tikinti istisna olmaqla bütün sahələrdə iqtisadi aktivliyin nisbətən yüksəldiyini göstərir. İqtisadi artım həm xarici, həm də daxili tələblə dəstəklənir.
aşağı inflyasiya şəraitində əhalinin real gəlirlərinin artımı, istehlak kritikləşməsinin bərpası istehlakın artımı ilə və məcmu tələbin artımı ilə müşayiət olunur. İstehlakçı inam indeksi arzı olaraq 4-cü rübdür ki, pozitiv zonadadır. Xarici tələbin həm neft, həm də qeyri-neft ixrac komponentlərinin iqtisadi artımı stimullaşdırılması fonunda ümumi investisiya aktivliyin azalması iqtisadi artıma mənfi təsir göstərir. Monetar şərait. Faiz dəhlizinin yeni parametrləri aşağı inflyasiya şəraitində milli valyutada yığımların cəlb ediciliyini saxlamaqla, digər amillərin də təsirin neytrallaşması ilə kredit faizlərinə azalcı təsir edən siqnal olacaqdır. Monetar şəraitin bundan sonraki normallaşması proqnozlaşdırılan inflyasiyanın hədəf intervalına uyğunluğundan asılı olacaqdır. Mərkəzi Bankın pres relizdə artıq qeyd elədiyi kimi növbəti toplantısı, idarətin növbəti toplantısı qeyd olunduğu kimi dekabrın sonunda, yəni bizim bu ilə sonuncu idarə heyətimiz bu problem həsr olmuş ilin sonuna planlaşdırılır. Diqqətinizə görə sağ olun. Çox sağ olun, Əmam Əlim. Hörmətli media nümayəndələri, indi isə sual-cavab sessiyasına keçirik. Diqqətinizə çatdırım ki, reqlament 30 dəqiqədir. Tematikada mövzudan yayınmırıq. Sual verməkdən öncə özünüzü və təmsil etdiyiniz qurumu təqdim edin. Fuad Əlizadə, buyurun. Fuad Əlizadə, Sputnik Azərbaycan. У меня вопрос к тому, что Центральный банк России уже дал свой прогноз на курса рубля. Он по итогам на 2018, 2019, 2020 годы будет ниже даже нынешнего текущего курса рубля. Россия основной партнер Азербайджана, и поэтому я хотел узнать, Центральный банк в ближайшие три года какой видит курс азербайджанского маната? Будет ли держать он на прежнем уровне 1,7 или все-таки будет подвержен каким-то изменениям? Я внимательно читал и смотрел пресс-конференции представителя Центрального банка России. Как раз ему этот вопрос задали, она ответила, что мы в режиме таргетирования инфляции, мы прогноз курса не делаем. Так что еще раз, пожалуйста, уточните у себя информацию. Что касается курса, вы знаете, biz de bilirsiniz ki, фунт kütləsinin hədəflənməsi rejimindəyik. Təbii ki, biz deməli, məzənnə bizim aralıq hədəfimizdir. Necə deyərlər, biz məzənnə dinamikasını izləyirik. Bizi məzənnə o dərəcədə maraqlandırır ki, onun inflyasiya təsirləri qiymət baxımından, çünki Mərkəzi Bankın əsas mandatı qiymətlər sabitliyidir, qiymətlər sabitliyidir. Bizim belə bir proqnozlarımız yoxdur. Amma bütünlükdə həm xarici şərait, artıq mən qeyd etdiyim kimi, həm daxili şərait onu göstərir ki, daxili valyuta bazarında sabitlik var. Əsas fundamental amillərdən olan neftin qiyməti kifayət qədər yüksəkdir. Bizim çox güclü xarici mövqeyimiz var, çox güclü valyuta ehtiyatlarımız var, ümumi daxili məhsulu səviyyəsində, onun bir qədər də üstələyən səviyyədə ümumi daxili məhsulu səviyyəmiz var və bütövlükdə pres relizdə qeyd olunduğu kimi bütövlükdə bu dövrədə makroiqtisadi sabitlik, bütövlükdə icra olunacaq makroiqtisadi çərçivədən asılı olacaqdır və yeni büdcə qaydalarının tətbiqi və cənab prezident tərəfindən orta müddətli xərclər strategiyası qaydalarının təsdiq olunması haqqında verdiyi göstərişlər bizə optimist gələcəyə optimist baxmağa ümid verir ki, biz bütövlükdə Mərkəzi Bank, Maliyyə Nazirliyi birlikdə biz bir optimal makroiqtisadi çərçivə formalaşdıraraq bu dövrdə, orta müddətli dövrdə makroiqtisadi sabitliyi biz qoruya və dayanıqlığı qoruya biləcəyik. Я вам скажу, bizim büdcəmiz paketimiz də yaxın ki, yaxınlarda parlamentdə olacaq. Parlamentdə istənilən sosial iqtisadi proqnoz və büdcə proqnozları üçün deməli hesablama məzənnəsi müəyyənləşir. Yəni orada bilirsiniz ki, həm büdcənin valyuta gəlirlərini hesablamaq üçün məzənnə lazımdır. Bir sıra iqtisadi artımı və digər məsələləri proqnozlaşdırmaq üçün hökmən, lakin bu
necə deyirlər, idarə etmə hədəfi deyil, əməliyyat hədəfi deyil. Bu sadəcə olaraq həmin o sosial-iqtisadi proqnozda belə bir göstərici olur və əgər bizim də proqnozlara baxsanız, görəcəksiniz, siz orada müəyyən məzənnə görəcəksiniz. Müəyyən məzənnə görəcəksiniz. Yəni, bu başqa məsələdir. Digər sual olan varsa, İlhamə, səyyə mikrofonu dəmək. Mənim bir sualım var idi, birinci sualım. Azərbaycanda pul kütləsi illi müqayisədə 9.6% artıb. Mən bilmək istəyirdim, Mərkəzi Bank necə hesab edir, yəni bunun doğru biləcəyi hər hansı təhdidlər var, yoxsa yox. İkinci sualım, milli valyutada kreditlər üzrə faiz dərəcəsi 2017-nin sonuna gəlir. 13.2 faizi isə indi 14.21 faizi qalxıb. Yəni, əgər biz nəzərə alsaq ki, yəni uçur dərəcəsi və sağlıqmasında hədəflərdən bilinməz kreditlərə təsir edir, yəni bununla bağlı bilmək istəyərdim. Bir də üçüncü sualım Azərqaz Bankla bağlı idi. Yəni, bankın hesabatında göstərdik ki, Mərkəzi Bankın banka qarşı tələbləri var 45 milyon manat həcmində. Mən bilmək istəyirdim ki, bu vəsait nə üçün banka verilib və digər banklara da belə bir maliyyə dəstəyi var, yoxsa yox. Təşəkkür edirəm. Pul kütləsinin səviyyəsi, biz dedik ki, bizim əsas rejimimiz pul kredit siyasətinin rejimi olaraq bu günlərsi biz pul kütləsinin hədəflənməsi rejimindəyik. Pul kütləsinin bu qədər artımı bizim idarə olunan yəni hədəfimiz çərçivəsindədir və bu günlərsi inflyasiya və məzənnə üçün, valyuta bazarı üçün hər hansı bir təhlükə törətmir. Bu birinci sual. İkinci kredit faizləri ötən mətbuat konfransında da bu haqda deyilmişdi və bizim pres relizdə də mənim çıxışımda da toxuldu. Bu günlərsi bizim gördüyümüz odur ki, bizim uçot dərəcəsi siqnal effekti olaraq depozit faizlərinə təsir göstərir. Onun azalması, biz görürük ki, əmanətlər üzrə depozit faizlərinin azalmasına təsir göstərir. Lakin belə bir transmissiya kredit faizləri üzrə yoxdur. Bu, ələkin, bu izləyərlər. Kişi nəvədə mən bu suala verdim ki, çünki kredit faizləri təkcə uçot dərəcəsindən asılı deyil. Bu bankların, deməli, depozitlər də bankların, depozitlərin dəyəri də bankların qəbul etdiyi o resursların yeganə mənbəyi deyil. Burada bir çox mürəkkəb, məsələlər var. O cümlədən də mən sizin fikrinizə də qüvvətləndirmək istəyirəm ki, bu günlərsi bank sektorunda çox əhəmiyyətli bir dərəcədə belə struktur profisti deyilən, yəni vəsait var, onu yerləşdirmək istəyirlər. Bu, o deməkdir ki, yəni bazar iqtisadiyyatı dilində bugün çox böyük təklif var. Yəni, bu, kredit faizlərinin azalmasına gətirib çıxartmalıydı. Lakin digər amillər, yəni mən yazıram həmişə belə də qeydlərində yəqin görürsünüz ki, bu ekosistemdə olan risklər, o cümlədən də bank sektorun özündə olan problematika, orada olan zəifliklər imkan vermir ki, bu günlərsi kredit faizlərini aşağı salaq. Lakin biz və digər müvafiq qurumlar bu istiqamətdə işlər görürük, bu istiqamətdə işlər görünür və bu bizim diqqət mərkəzimizdədir. Və biz çalışacağıq yaxın gələcəkdə bütövlükdə pul kredit siyasətinin, o cümlədən digər bank siyasətinin, bütövlükdə kredit faizlərinə transmissiya effektini artıraq, yəni ona təsir imkanlarımızı və onun idarə olunması imkanlarını genişləndirməyə çalışırıq və bu, böyük bir islahat tələb edir, islahat gündəliyi var və biz bu saat başca diqqətimiz bu islahat gündəliyindədir. Üçüncü məsələ, Azəriqazla əlaqədar, Azəriqaza verilən vəsaitlər, onun sağlamlaşdırılması, yəni, bu böhran dövründə sağlamlaşdırılması deməli tədbirləri çərçivəsində verilibdir və onların bir hissəsi bütövlükdə maliyyə bazarlarına nəzarət palatasının da çağırışı, yəni belə də onun təklifi ilə verilibdir və digər banklara da belə vəziyyətdə olan banklara da belə xarakterli bu və ya digər formada böhran dövründə Mərkəzi Bank yardım göstərmişdir. O cümlədən ta ki, valyuta swapları vasitəsilə, yəni valyuta girovları əsasında kreditlərin verilməsi. Yəni bizim bu sağlamlaşdırma proqramının tərkib hissəsi olaraq bu yardım var. Təkcə Azərqaz Bankda deyil, digər banklarda, bir sıra banklarda, ehtiyacı olan banklarda da belə bir vəsaitlər var. Və çox, onların da çox ciddi girov əsasları da var. Bunu da qeyd eləmək istəyirəm. Əlbəttə, sağ ol, Nigar.
Мне два вопроса. Значит, хотела бы узнать, есть ли прогноз по профициту платежного баланса при текущих ценах на нефть? Это первый вопрос. И второй, каковы будут основные направления денежно-кредитной политики на следующий год? Спасибо. Mövcud neft qiymətləri, onların dinamikası bizə deməyə imkan verir ki, ilin sonuna qədər biz bütövlükdə etatların artımını davam edək, yığımını davam edək və biz düşünürük ki, bütövlükdə etatlar daha da artacaq.